Düşmənin əsil simasını göstərən də baxın cəbhədən hər gün gələn belə qələbə xəbərləridir. Artıq başını belə itirən Ermənistan ordusunun görünür başqa çirkin vasitələri qalmayıb. Silahsız insanları atəşə tutmaqdan savayı. Bu dəfə hədəf Naxçıvanın Ordubad rayonu oldu və rayon bugün səhər saatlarında raket atəşinə tutuldu. Ermənistan rəhbərlərinin bu addımı atmaqda məqsədi təbii ki, bəllidir. Naxçıvanı yeni münaqişə ocağına çevirmək və müharibənin coğrafiyasını genişləndirməklə üçüncü tərəfləri prosesə cəlb etmək və bununla da Ermənistan təxribatçı və cinayətkar mövqeyini bir daha ortaya qoyur. Ermənistan silahlı qüvvələrinin işğal olunmuş Qubadlı ərazisindən atdığı əməliyyat taktiki raket Naxçıvanın Ordubad rayonu ərazisində partlayıb. Dinç sakinlərə, mülki obyektlərə zərər dəyməsə də, Naxçıvan ərazisinin hədəf kimi seçilməsi heç də təsadüfü deyil. Bu tabi tuzak hər kəs tərəfindən görülür. İşte görüldü və bugünə qədər hədəfinə ulaşamadığı üçün Paşinyan bana görə bir intihar saldırısı diyebileceğimiz bir hareketdə bulundu və Naxçıvana saldırdı. Burada bütün hedefi Paşinyan'ın Naxçıvan'a saldırmasının tek hedefi Türkiye'nin de garantör olduğu bir anlaşmaya dayanarak bu harekata, bu savaşa dahil olması. Böylelikle dünya kamuoyuna bakın ben büyük bir kuşatma ve saldırı altındayım, yardım edin çağrısında bulunmak. Bu saldırıların hepsinin muhakkak bir gün cevabı verilecek. Ama öncelikle bütün hedefimiz Qarabağ. Ekspertlerin fikrince, Cənubi Qafqaz regionunda Ermənistan-Azərbaycan münaqişəsinin bu vəziyyətə gəlib çıxması beynəlxalq diplomatiyanın uğursuzluğunun nəticəsidir. Azərbaycan bu yerdə mübarizəsini beynəlxalq hüquq normaları əsasında aparır. Ermənistan üçünsə müharibə dövründə törətdiyi cinayətlərin və imza atdığı qanunsuzluqların ağır nəticəsi qaçılmaz olacaq. Ermənistan uduzur, Ermənistan panikadadır, çabalayır. Və onun əsas məqsədi indi bu hərbi cəbhənin, cəbhə arealının genişləndirilməsidir. Məqsəd nədir? Əsas hədəf nədir? Aparıcı dövlətlər buna müdaxilə etsin. Bir tərəfdən Rusiya onları deməli, müdafiə etsin, Ermənistanın ərazisinə gəlib onları deməli, dəstəkləsin. Digər tərəfdən deməli, Naxçıvanın əsas qarantı olan Türkiyə, bu deməli müharibəyə qarışsın. Təbii ki, hazırki dövrdə Azərbaycan dövləti Ermənistanın törətdiyi müharibə cinayətləri fonunda öz soyuqqanlılığını qoruyur və əsas hədəf kimi torpaqlarını azad etmək uğrunda mübarizəsini davam etdirir. Lakin bu təxribatların cavabsız qalacağı demək deyil. Həm Minsk qrupu üzvlərinə, həm kollektiv təhlükəsizlik bələdiyyə üzvlərinə həm onların havadarlarına müəyyən bir sənədlər hazırlanır, hüquqi baza hazırlanır və artıq o obyektlər hardan ki Azərbaycana zərbə endirmək üçün istifadə olunur, o obyektlər legitim hərbi obyekt kimi adlandıraraq onlara qarşı müəyyən bir tədbirlər görülməsi nəzərdə tutulur. Ermənistan sentyabrın 27-si cəbhə xəttində təxribata başladığı gündən Azərbaycanın böyük şəhərlərini, mülki obyektlərini hədəf almaqda davam edir. Şübhəsiz ki, Naxçıvan da bu təxribatın bir hissəsidir. Amma törədilən təxribatlara veriləcək cavabın və bütün bu proseslərin Ermənistan kimi zəif bir ölkə üçün nə ilə nəticələnəcəyini proqnozlaşdırmaq heç də çətin deyil. İlahə Məmmədova, Fərid Azəri, Manaf Əzizli, ARB xəbər.